Axşamınız xeyir, millət, xalqım, devlətim. Yenə bax, Allah şahiddir ki, qalmışam burada. Və gəliblər, buranı təmizləyiblər. Amma suyum, işığımı Allah razı olsun qoşdu işıq idarəsinin rəhbərliyi. Allah razı olsun polislərimizdən. Bax, bugün də gəlmişdi, baş idarədən də gəlmişdilər. Maraqlanırlar, yəni mən narahat eləyirlər, eləmirlər. Allah razı olsun polislərimizdən ki, bu günlərimdə, bax, and olsun Allaha, mən qəlbən, ürəklə deyirəm ki, gəldilər, maraqlanırlar. Amma bu Nizami City suyumu, qazımı yenə qoşmayıb, kanalizasiyam, elə polisin özünə də dedim, bu yayın vaxtında hansı vəziyyətdə olduğum, bax, girdi, baxdı. Yəni, hamısı, yəni, qəlbi ağrıyır bu vəziyyətin olmağına mənə qarşı, yəni, bu Nizami City-nin bu hərəkətinə, yəni, pis olurlar. Yenə qalmışıq beləncik. Mən dövlət başçımızdan, cənab prezidentimizdən, hörmətli Mehriban xanımdan, bu günlərim hörmətli Fuad Ələsgərova köməkçisi qəbul eləmişdi. Bugün disk şəklində hər bir şeyi yükləmişəm, diskə göndərmişəm, məktubla, ərzəmlə müraciət eləmişəm. Allahın izni ilə bu Asif Məmmədov kimi, Afət Məmmədova, Asifin yoldaşı kimi, o hansı ki saxta sənədləri çıxartdırmış insanlar, Allahın izni ilə dövlətimiz onların haqqında tədbir görəcək. Mənim ailəmin, mənim atamın, anamın haqqını, bizim yəni ailəmizin bu evini geri qaytaracaqlar. Allahın izni ilə dövlətimizdən xahiş edirəm, yenə də nəzarət altında məni tək qoymasınlar. Qoymursunuz, Allah razı olsun. Amma yenə də mənim bu məhkəmə, İnam Kərim, hörmətli İnam Kərimov, xahiş edirəm, siz də maraqlanın, o sənədlərlə maraqlanın. Yəni, bu Sovetski ərəzisində təbii ki, yəni, sənədsiz evlər çoxdur. Yəni, bizim sənədimizin olmamağı o demək deyil. Evi satan adamlar burada propiskadadır. Yəni, bilirsiniz ki, bu Sovetski evləri propiska yolu ilə alınıb, satılıb. Yəni, sizdən xahiş edirəm, hökumət başçıları, hökumət devlət nümayəndələri, yəni, mən yəni, ola bilər sözdə hər hansı bir qüsur eləyirəm, bağışlayın, valla, yəni, elə bir vəziyyətdəyəm ki, hər zaman ola bilər qüsurumu bağışlayın. Amma Allah şahiddir ki, mən ailəm üçün, yəni ailəmin o mənafiyi üçün, ailəmin sabitliyi üçün çalışıram. Yəni bu şəraitdə heç kim qalmaz. Nizami City-in rəhbərliyini bir sorğu-sual eləyin. Görün, bundan xəbəri varmı? Nədir? Yəni bunlar bizə gəlib ancaq qıraqdan baxıb gülürlər. Bayaqlarım su doldururam, 50 metr qabaqdan gedib su doldururam, mənə tərs-tərs baxır. Yəni mən neyniyim? Yəni, suyu onsuz da qeyb gətirirəm, da mən. İndi bir dənə gördüm şlank, gəldim doldurdum, mən menedjeri tərs-tərs baxır ki, yəni bizim suyu. Amma bu Allahın suyu da, o şlank idi, orada getdim doldurdum.